Sabahtan 2022-23-cü tədris ili üzrə şagird yer dəyişməsi prosesinə start veriləcək. Elm və Təhsil Nazirliyindən verilən xəbərə görə proses sy.edu.az elektron sistemi üzərindən həyata keçiriləcək. Elektron sistem 2-ci, 9-cu və 11-ci siniflər üçün 4 avqust saat 11, 10-cu siniflər üçün isə 15 avqust saat 11-dən etibarən aktivləşdiriləcək. Valideynlər üçün elektron sistemdə ümumi təhsil məsələlərinə sorğu yerləşdirmə prosesi 5 sentyabr saat 18-ə davam edəcək. Valideynlər 9 sentyabr saat 15-ə de övladlarının sənədlərini yer dəyişmə etdikləri ümumi təhsil məsələlərinə təqdim eləməlidirlər.